Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində yerləşir. Marşruta yaxın bir ərazidir. 5 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. 2 soya yaxın torpaqda inşa olunub. Burada evin böyrünə keçməyə yeri də var. Artıq əşyaları yığmaq üçün. Və həyətinə gördüyümüz kimi rahatçılıqla maşın daxil olur. Mərkəzi kanalizasiya sistemi var. 4 otaqdan ibarətdir. Çöl baxışdan evimiz bu şəkildədir. Kürsülüdür, qoşadaşla tikilib. Evin çıxarışı var. Daxil olaq evimizin giriş hissəsi. Təmirdən sonra evimizdə yaşayış olmayıb. Yeni təmirdən çıxıb. 4 otaqdan ibarətdir. Burada yerləşir qonaq otağı. Burada yerləşir ikinci otağımız. Təmir də çox əla təmir olunub. Burada üçüncü otaq yerləşir. Uşaq yataq otağı. Burada isə dördüncü otaq yerləşir. Evimizin qiyməti 85 min manatdan ibarətdir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Burada isə yerləşir mətbəximiz. Burada geniş sanitar qovşağı yerləşir. Asma tavanla yığılıb. Ətraf tam yaşayışdan ibarətdir. Bütün kanalları var. 2 sota yaxın torpaqda inşa olunub. 4 otaqlı belə bir geniş evdir. Qiymət 85 min manatdan ibarətdir. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər. Sağ olun.